Bu şartla her şey məlum olur. Realın rəqibi kim olacaq? Bayern München. Bayern Münih. Bavaria. Paul Breitner. Son çempion. Çempionlar Ligasında Bavaria, Real, Guardiola yenen Santiago Bernabéu'ya gelecek. Real için qeydim ki, en uğursuz rəqiblərdən biridir Bavaria. Son illərdə keçirilən görüşləri nəzərə salsaq, Bavaria Real'la həmişə uğurlu oynayıb. Two good friends here on stage. Let's go on with the second semi-final. Digər yarımfinal cütlüyündə Atletico Madrid və Chelsea qarşılaşır. Görək hansı komanda qəbul edəcək. İlk olaraq oyun Madriddə. Beləliklə yarımfinalların ilk günü hər iki görüş Madriddə olacaq. Və sonuncu komanda Chelsea. Jose Mourinho bu dəfə yenə də Madridə gəlir, lakin Santiago Bernabéu-ya yox, Vicente Calderona. Ancaq yerlər dəyişilir. Bəli, Madriddə olmayacaq ilk oyunlar. İlk oyun Londonda olacaq. Chelsea Atletico Madrid. Bildiyiniz kimi ötən dəfə də yarım finalda da İspanyada olmalı eyni gündə keçirilən oyunlar Atletico Madrid, Barcelona və Real Madrid 4-1 final mərhələsində Borussia ilə ona görə də dəyişdirildi günlər. So İspanya dilində, Kastilya dilində sual. But a semi-final that you have played as well in 1987, I think.